Nə qədər yazmısan 07 al, 07 al, 07 al qaqa. Nə qədər yazmısınız qaqa? 07-də nə görmüsünüz? Yaxşı 07 istəyirsənsə 07 alaq da. Yaxşı evimizdən çıxaq. Yəni şoklar içində gedək 07-mizi alaq. Bu arada yeni Car Simulator 2 videosu hər kəs salamlayıram. Tanınmayanlara özümüzü tanıdaq. Bununla məsələ Car Sim 2 qalıb. Yəni akkumulyatoruna baxaq görə yerindədir. Hamısı problem yoxdur. Yəni aşağı endirək. Qapımızı açaq. İçəridən sürməyə fikirləşirəm çox da. Çöldən sürməyə özə marağı yoxdur. Həm də yəni böyüyəndə maşın sürəcəyik, yəni gerçək həyatda sürəcəyik də. Yəni içəridən sürdüyümüzə görə, içəridən oyunda içəridən sürməliyik və içəridən sürməyi öyrənməliyik də. Yəni dar yerdə içəridən necə keçmək lazımdır. Öyrənməliyik də hamısını. Ona görə mən bir çox videoda içəridən sürürəm. Yəni çöldən sürməyə məzə marağı yoxdur. Oy qaqaş, sən neynirsən? Allah sənin mən hə pravo verən qaqa, sən neynirsən? Hansı idi o? Qaqa sən kimdir ay da? Bu gün buradayıq biz. Sənə yəni bu gün burada. Qaqa çıx get də qaqa da çıx get. Bu da arxadan qoy mənə. Hansı idi o? Hansı idi o pravası? Hardadır o? Deyə bu idi. Baba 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 bu idi. Bax belə, bax belə qoyaram səni. Dava uçdum buradan. Eşitdim ağıllı ol. Ya tanımırsan məni. Getdik. 07-mizi almaq amma təxmin edirəm hardadır. Əslində buradan da getmək olardı. Onu onu onu. Oy. Rambo qoydu elə. O Kung Fu Panda kimi yəni təpi qoydu elə. O. Uçdu yola. Getdik. 160, 180 qaqaş. O burada top speed gördü ya. Sonra maşın yığmaq lazımdır qaqa. Oy. Qabağıma bir nə belə şey üfüldü keçdi də yəni. Oy qaqa sən neynirsən qaqa? Ya biraz çəkin o tərəfə. Allah iki təkər qaldırdıq. Vay orada dəydik fırlandıq. Qabağımızdakı boğaz maşın biz nə belə uf elədi keçdi getdi. Vay turbomuz tutar mən turboya basıram 2 saatdır. Yəni təxmin edirəm hardadır. Bilmirəm yəni buradan benzinimizi dolduraq. Vay çox da uçmaq istəmirəm buradan. Biraz yavaş çıx, biraz yavaş çıx. Görə 100 metrdən çox uçsaq bəs. Aa, saxla, saxla, saxla ola. Ay düşmə. Oy. Haydat. Gül kimi içinə düşmüşdük. Videonun arxaya verib baxa bilərsiniz. Gül kimi sən içinə düşmüşdük, çıxdıq çölə. Təzə bir şey elədik. Saxla, saxla, saxla. Çox girməyə hörmətsizlik olmasın. Saxla düş buradan. Kimdir bu qardaşlı bacısı? Aleyküm salam, aleyküm salam. Aleyküm salam. Ha, əlvi qaytar çox civvə. Eşitdin mü? Bunun saçına bax. Sarı başım bir sarı baş. Hə, mən 07 almağa gəlmişəm. Nə məsləhət görürsən? Yaxşıdır deyirsən. Hə, nə durub baxırsan özümə? Hə, sənlə danışlayan var. Hə, maşınların da özündən 5 betərdir 07-dən başqa. 07 hamı da 07. Görə bir dənə açım bir dənə akkumulyatoruna baxaq. Bu qəşəng motoru var ha. Həqiqətən qəşəng motoru var bunun. Valla qəşəng motoru var. Buradan açaq bir içinə görə. İçi necədir qaqa. Bəyənməsəm almayacağam ha. İçi də belə yəni 07-dir yəni. İçini doldurmanın nə qədər mənası olacaq ki? Arxası yaxşıdır. Bunu bura yığsaq monitor qoymaq olar. Arxasına bir dənə qəşəng babat kolonka qoymaq olar burasına. Bagaja. Benzin yeridir. Mesela bu maşını alıram mən. 31.400-ə verirsən mənə. Sən sağ, mənə salamat. Görək top speed-inə baxaq. Görək yaşı çıxıb bura. Sağ ol hə. Sarıbaş. Drift mod da var ha bunun. Oba. Buradan təbii ki istəyimizə nəzərən bunu azaldaq. Getdik. Driftə əli bağlayıram. Yəni maşına getsəydi, mən top speed görərdik. O içi yaxşıdır bunun. İçi şeydir, əvvəl desin şey görsənmirdi içi. Yəni işıq yanmırdı içində. Hər şey bu şeyə baxın, maqnitofona baxın, işığı yanır, qəşəngdir ha maqnitofonda. Həqiqətən çox zordur. Ha, polis var, tutmasa yaxşıdır. Aydın gedə bilər, buradan getsə tutanmaz. O tərəfdə də tutanmaz. Problem yoxdur. Polis niyə gəlmədi arxamızca? 100 100 keçəndən sonra keçdim yanından. Allah problem var onda. Yəqin vecini almadı. 136 gör, 137, yəni 140 olar ha. 38, 39, 40 olar. 38, 37 düşdü aşağı. Ha, düz gedib çata bilərik. Ha, bu azalır qaqa, mən istəyirəm qalxsın bu azalır. Turbo almalı, turbo ilə yəni. Sport pulsu qoyub sırdardıq. Hə, fısa fısa 138, 138, 140. Şey deyirsən, alanı deyirsən 155 göstərmişdi. Ay bu tutacaq, 100% tutacaq bu. Ay niyə tutmurlar? Qaqa, bu 141-dir. 100 bir dənə düz gələcəm axıra kimi. 143, 145 olsa top speed olar. 100, 146 olar görə 146, 146. 145 də onda dostlar, 145. Top speed onda 145-dir. Amma yəni 145-dən də yuxarı varsa, yəni top speed-in belə stok halda öyrənib bilən varsa, yəni yorumlarda yaza bilər. Gəldi evimizə yola. Buna bir dənə şey drift şey eləyək. Drift show. Drift. Lada Vaz 07'lər. 07'ləşər xuliqanları. 07'ləşər xuliqanları. Bunu bir dənə qəşəng yığsaq, iki təkər ayar eləsək. Məsələn, iki təkər videosu gələr. Görək. Yavaş gedirik. Nəsə gələn şey yola çıxaq. Buradan sonra drift eləməyin mənası yoxdur. Yəni tez çıxaq yola. Yəni burada heç nə yoxdur, yəni maşın zat. Onsuz da hamısını bağlamışıq. Yəni polis problem. Oy gəlir gedə. Oy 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 driftə bax ola. Oy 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 oy. Görən min eləyə biləcək. Bu niyə burada qaldı ala? Min eləyə min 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 min. 500 611 665. Ayda, bunun sürət çox azdır. Qal bu nədir? Qal sbağa kimi gedir. Bu nədir ala? Nə bir dəqiqə gəlib 70-ə çıxdı ala bu. Elə F1-ə bax sən. Və 10 saniyə keçmədi, gəlib 200-ü keçib 200-ə çatdı. Bəli, bir dəqiqədən çoxdur 70-ə gəlib çıxmağa çalışır. Abi, buna drift eləmək olmaz ay. Minə çatmaq istəyirəm, heç minə çata bilmirik. Görəvlərin görüm nə verib bizə. Üçünü tamamlamışıq, 2 dənəsi qalır, onu başım vuraq. Polis niyə tutmur? 5 dəyəcəm, bir dənə dəyə polisə. Gəlin bir dənə tez polisə dəyə, gör niyə tutmur bizi. Ayvayı yedik. Abilerim kaçın ya, kaçın kaçın kaçın, polis geliyor. Hayır be, polis geliyor. Kaçın kaçın, içten sürelim birazcık, içten içten. Arkada gözüküyor. Bu pulumuza bakın ya. 009 yani barda. Yani berde. O polis necə qoydu amma? Canım damla azaldı ya. Bunun içinə, bunun içinə gözə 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 gözə, bunun içinə. Ay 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 ay. O 3 dənə pul. 3 dənə polis indi bu dəqiqə görürəm. Arxadan qoyacaq mənə 100%. Yaxınımdadır. 1 santim yer yox, 1 metr yer var. Nəsə bir dənə tez gedək. Körpünün altına girək məncə, körpünün altına. Yoxsa yox olar. Driftlə buradan dönə bilərik bir dənə. Görüm. Oy, döndü. Dönməni döndü. Prost babat dönür. Ay çatdı, çatdı mən. 3 dənə polis var ola. Da az qalsın deyə ağzı dəysəydim bu dəqiqə getmişdik trafnoya. O birisi gəlib vursa vəssalam. O birisi vursa getdi. O birisi vursa biz getdik ştrafnoya. Ulan 07 ilə qasma çox çətindir. Ən çətin görevlərdən biri də bu. Üçüncüsü də oradan gəlir. O qarşılaşdırdıq, mən bu tərəfdən keçim gedim. Aa, o da tutdu bizi. Buradan düz gedən mənəm ha. Ay gəl gedərdim, nəysə. Aa, polis gəlib körpünün altına girsə tutanmaz bizi. Vəssalam getdik. 5 metr uçduq ha. Biz təzə evimizə gedək. Təzə evimizin arxasına girə bilərik. Ən məntiqli yer oradır bu dəqiqə. Yəni sağ sol oy buradan girdik bura 17 16 tez 10 saniyə tutarsın. Görüm hardadılar, bir harda olmağına baxın. Yəni çatmazlar. Hələ biraz uzağa gələk biz. A girmək olur. Abi ben nəyə deyirsən kaka? Fso ye, fso. Vəssalam. Maşını vurmağa gəlmir. Biz onsuz da maşın qaraja qoyub çölə çıxandan sonra qapılar bağlandı. Onlar necə gəlib girəcəklər bura? 07 deyil bu, tankdır. Məntiqlə baxanda həqiqətən tankdır. Bu gördüyünüz kimi buna baxın ola. Bunun necə görsən? Hə, sağ işıq yeri hardadır la bunun? Qalxsan bunu nə üçün qoymusunuz bunu? O arxası nədir la? Mr. Bean'in maşınına oxşadı. La bu nədir qaqa? Yəni polun hamısını açaq. Görək, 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 görək. Böyrüm biraz əzişdirmişik elə bil. Pəncərəsini açmaya ehtiyac yoxdur, ha, Bu da bizim 07-miz və bugünkü videomuz sona çatdı. Gələn videolarda görüşərik. Özünüzə yaxşı baxın. Abunə olmağı və bir dənə like atmağı unutmayın. Sağ olun, gələn videolarda görüşərik.